Bölgələrdə müasir üslubda inşa edilən musiqi məktəbləri şagirdlərdən musiqiyə, incəsənətə və rəssamlığa marağı artırıb. Bu baxımdan yeni nəslin musiqi zövqünün formalaşmasında və peşəkar təhsilin verilməsi istiqamətində görülən işlərə Sumqayıt şəhər Bülbül adına 2 saylı uşaq incəsənət məktəbinin prizmasından baxaq. Bu illəri bizim məzunlarımızdan 12 nəfər qəbul olunub orta və ali məktəbə. Milli konservatoriya qəbul olunublar, akademiya qəbul olunublar və Sumqayıt kollecə qəbul olunublar. Bu sözsüz ki, bizim fəxrimizdir. Sumqayıt Regional Mədəniyyət İdarəsi Bülbül adına Uşaq İncəsənət Məktəbi Evdə Qal Pozitiv Ol Challenge-nə qoşulur. Sumqayıt Şəhər Regional Mədəniyyət İdarəsi Bülbül adına Uşaq İncəsənət Məktəbi. Müəllim Novruzov Rasim. Bugünkü dərsimiz 4-cü sinif şagirdi Muradov Murat olacaq.